Rüyanın fikrinin bu xalq artistinin kızının oğlu almaq keçib. Yaxşı ki, kardeşim İsmail'in təhsil aldığı universitetdən sevdiyi kız vardı. Biz onları nişanladıq. İsmail toya bir ay kalmış, zəng vurub mənə deyir ki, bəlkə toyu biraz uzadaq. Gördüm ki, həyəcanından artıq evlenmək istəmir. Yaşı da 32'dir. Kızın da ailəsi gedir, gəlir, soruşur ki, 8 il nişanlı qalmaq olar. İsmail'in əkiz kardeşinin de 33 yaşı olacaq. Ona heç bir kızı bəyəndirmək olmur. Deyir ki, anamla yaşayıram. Publikas xəbər verir ki, bu sözləri xalq artisti Röya Ayxan qonaq olduğu Elgizlə izlə ictimai sosial verilişində deyib. Sənətçi bildirib ki, oğlu Hüseyni 20 yaşında evləndirəcək. Düşünürəm ki, oğlum Hüseyni 20 yaşında evləndirəcəm. Onu dəbli, gözəl, yeyib içən, dilləri bilən qızla evləndirəcəm. Dengen qız istəmirəm. Onların özlərinin işçiləri olacaq. Hüseyni xaricdə oxutmuram. İstəyirəm ki, ona uyğun bir qızla onu evləndirim. Sakit qız istəmirəm. Hüseyni yaşı 30-u keçərsə, onu sakit qızla evləndirə bilərəm. Çünki onun başı artıq səs götürməyəcək. Yaşı keçəcək və heç kimə yola getməyəcək. Amma cavan oğlanların həyat yoldaşları enerjili olmalıdır. İstəyirəm ki, Hüseyni 20 yaşında evlənsin və çoxlu nəvələrim olsun. O mənim tək uşağımdır. Mən öləndən sonra bəs bu qədər pul və sait kimə qalacaq? İstəyirəm ki, onlara qalsın. Buraya vurğulayıb ki, övladı Azərbaycanlı deyil, xarici qızla evlənmək istəyir. Oğlumun 15 yaşı var. 5 ildən sonra onunla evlənməsi haqqında danışacağam. Deyirdim ki, əgər oğlum yaşca böyük olsaydı, Mələk xanım Eyyubovanın qızı nəzərinə alardım. Çox gözəl qızdır. Bizim bir çox gözəl nəvələrimiz olardı. Müğənnili rejissor olsun heç fərqi yoxdur. Onu elə xoşbəxt gəlin edərəm ki, o müğənniliyi atar. Düşünürəm ki, əgər oğlum müğənnili ilə ailə qursa, o qara dərli qız olacaq. Çünki Hüseyn Azərbaycanlı deyil, xarici qızla evlənmək istəyir. Onun sevdiyi xanımlar isə Braziliyalı və Ukraynalılardır. Bir ana kimi düşünürəm ki, övladı cavan vaxtda evləndirmək lazımdır. Çünki zaman keçdikcə onları evləndirmək çətinləşir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.